Hər kəsə salam. Bugün gəlmişik Yusqun 28 Mall filialına. Mən eşitdim, qoy sizə də deyim, super cümə günləri başlayıb. 20 noyabrdan 30 noyabra kimi bütün məhsullara 50%-ədək endirimlər var. Biz də hazır dedik ki, onsuz yeni il gəlir. Yeni il üçün alış-veriş eləyəcəyik, bəzəklər alacağıq. Gələk bura baxaq. Həqiqətən dəhşətli dərəcədə çox çeşid var idi. Dəhşətli dərəcədə çox yeni il aksesuarları, yeni ilə aid məhsullar, gözəl şam ağacları var idi. Biz də dedik neyniyək? Alacaqlarımızı oyun vasitəsilə seçək. Mağazanı gəzdikdən sonra bütün mebellərə, aksesuarlara, yastıqlara, bəzəklərə baxdıqdan sonra oyunumuz başlayır hazırsınızsa. İlk öncə yeni il şamı. Mən bunu bəyəndim. Çox qəşəngdir. Ben de bunu beğendim. Amma bunu alırıq. Yeni il elfi. Mən bunu bəyəndim. Ben de bunu. Amma bunu alırıq. Evimizə yeni ildə bəzəmək üçün yeni il yastığı. Mən